Deyir bir güzel kız var imiş, bu öz sevdiği oğlanla evlenir ve qaynanəsi bir evde yaşamalı olur. Biraz keçəndən sonra bu evde xırda söhbətlərdən narazılıqlar yaranır. Nəhayət bu xırda söhbətlər böyük dava qırğınlara səbəb olur, evdəki huzur pozulur. Oğlan da qalır iki sevginin arasında, bilmir anasını tutsun, yoxsa öz sevgilisini tutsun. Beləliklə qız artıq bu şəraitə dözə bilmir, bir bitkilərdən dərman hazırlayan Loğman var imiş, gedir onun yanına, göz yaşı axıda öz hekayəsini Loğmana danışır. Deyir, artıq mənim başqa əlacım yoxdur, sən mənə elə bir dərman hazırla ki, mən bu qaynanəmi aradan götürüm. Loğman bunu dinlədikdən sonra bir dərman hazırlayır, verir bu gəlinə. Deyir, ancaq bu dərmanı sən az istifadə elə, qaynanəyə hər gün sevdiyi yeməklərdən bişir və bu dərmandan az onun xörəklərinə qatqınan. Bunu birdən eləmək olmaz. Səndən şübhələnərlər. Səndən şübhələnməmələri üçün də sən qaynanə şirin dillə danışqına, mehribançılıq göstər. Qoy sabahları bir şey olanda səndən şübhələnməsinlər. Bəli, qız dərmanı götürür, gəlir evə. Loğmanın dediyi kimi başlayır hərəkət eləməyə. Qaynanəsinə hər gün sevdiyi yeməklər bişirir, ona qayğı göstərir, mehribançılıq, sevgi. Bu dərmandan da tökür bunun yeməklərinə, verir qaynanəsinə. Qaynanəsi baxır, görür ki, balam, gəlin çox dəyişib. Bu cür mehriban mənə qayğı göstərir. Qaynanəsi də başlayır buna qarşı mehribançılıq göstərməyə. Belə olur ki, bunlar artıq ana-bala münasibətində olurlar. Evdə huzur hökm sürür, xoşbəxtlik, firavanlıq, sakitçilik yaranır, mehriban bunlar dolanırlar. Bu vəziyyəti görən gəlin tutduğu əməldən çox peşman olur. Bu cür münasibət yarandığı halda qaynanəsini itirmək istəmir. Ona görə başıloğlu tez qaçır həmin Loğmanın yanına. Deyir ki, başa dönüm, mən çox peşman olmuşam. Biz indi qaynanəmizlə ana-bala kimiyik. Mən istəmirəm qaynanəmi itirəm. Ona görə mənə elə bir dərman hazırla ki, onun zəhərlərini təmizləsin, öldürməsin. Deyir, qızım, mən sənə zəhər verməmişəm. Mənim hazırlayıb sənə verdiyim dərmanların tərkibində olsa vitaminlər olar. Zəhər sizin qəlbinizdəki kin və nifrətdir. Siz o kin və nifrəti sevgiyə çevirdiyinizə görə artıq siz qaynanənizlə ana-bala kimi olmuşsunuz. Ona görə get arxayın ol. Sənin qaynanən ölməyəcək. Və gəlin bundan çox sevinir, sevinə qayıdır evə. İndi əziz gəlin və qaynanələr, əgər siz qəlbinizdəki nifrəti sevgiyə çevirə bilsəz, o evdə xoş və firavan günlər başlayacaq. Sizin qəlbinizdəki nifrət həmin o zəhərdir. O zəhər ləğv olmalıdır. Sevgi və nifrət sevgiyə çevrilməlidir. Əgər nifrəti sevgiyə çevirsəz, daha sizə zaval yoxdur. Gəlin qaynana yox, ana və
bala kimi evinizdə firavan həyat başlayacaq. Xoş günlər başlayacaq. Bu günlərə sizi səsləyirəm. Allah sizi xoşbəxt və mehriban eləsin.